gənc şair və bədii qiraətçi Xəzər Süleymanlını dəvət etmək istəyirəm. Mənim səndən uzaqlarda yamandı halım. Necəsən? Özgəsinə qismət olan cahi cəlalım. Necəsən? O şeiri yenidən toylardan çıxarıb bizim həyatımıza sala bilən, yeni bir trend yarada bilən bir insandır. Vallah mən öyrəşmişəm qucaqlayıb saçını gecələr tək yatmağa. Neynirəm bir oyanmağı, gecələr bir yatmağı. Mənə bircə əl lazımdır əllərindən tutmağa. Baş sponsor Zeytun Bağları, əsas sponsor Ice Med Klinikası. Sponsorlar Badamlı, Astara Çay və Astara Düyü.